öğretmenim, elim, obam, Ağbaba deyilen bir güzel mahal vardı. Oradan bizi 52. ilden hatta mecburu deportasiya elediler Kazakistan'a. 53. ilde Stalin'in ölümünden sonra bize azatlık verdiler. Ötən əsrin 50-ci illər deportasiyasının qurbanlarındandır Əziz bəy Məmmədovun ailəsi. Sürgün zamanı doğulub, ağlı kəsməmiş yenidən köç həyatı yaşayıblar. Bu dəfə başqa bir ölkəyə. Atam rəhmətli ha getdi Ermənistana ki, oradakı olan evlərimizi tələb elədi ki, yəni bir gedək oraya, oradakı evlərimizi vermədilər bizə, elə də məskunlaşdıq, qaldıq, bax bu... Gürcistan elində, Şulaverdə. O gün, bugün 70 ildir burada məskunlaşıblar. Onların da demək olar, hamısı Ağbaba mahalından deportasiya olunanlardır. Tarixçi alim Ramiz Bəkirov deyir ki, onlar çox ürəkdən istəyirlər ki, öz ata-baba yurtlarına qayıtsınlar. O vətənə qayıtsınlar. Çünki onlar üçün vətən oradır. Yerlər də boşdur. Bəli, o yurtlar da hamısı boşdur. O yurtlar onu gözləyir. O yurtlara qayıdacaqlar. Necə ki, bugün bizim xalqımız 44 gündə qələbə qazandı, tarixi qələbə qazandı və bu qələbə bizə qayıdışı göstərdi, bəxş elədi bizim xalqımıza. Qarabağ bugün qayıdır xalqımız. Xalqımız orada tikir, qurur, yaradır. Bu bizi çox sevindirir. Tarixçi alimin sözlərinə görə ermənilərin 19-cu əsrdə Qərbi Azərbaycan torpaqlarına yerləşdirilməsi ilə orada yaşayan köklü əhaliyə qarşı təzyiqlər başlayıb. 1827-ci ildən başlayaraq, daha 1988-ci ilə qədər minlərlə ailə köçkün eləyib. Dağ borsasından, İravanın ətrafından, Ağbabadan, Quzu kəndindən, oradakı olan kəndlərimizdən, yerlərimizdən, Amasiyadan, Cəlaloğlundan, Qızılqoşdan və başqa bizim orada yaşayış məskənlərimizdən gəliblər məcburən Bollis rayon mərkəzində yaşayıblar. Bundan qeyri Qarayazda yaşayıblar, Daştəpədə yaşayıblar. Bugün Gürcüstanın Daştəpə bölgəsinə el arasında hətta Amasiya deyirlər. Hər dağı, hər dərəsi, hər bir daşı mənim gözümün qabağında kino lenti kimi gedir. O yurtdan ötəri mənim ürəyim gedir. O gözəl sulardan ötəri. Gürcüstanda yaşayan Qərbi Azərbaycanlılar da inanırlar ki, o torpaqlara qayıdacaqlar. Necə ki, bugün Azərbaycanlılar işğaldan azad edilən ərazilərə qayıdırlar. Şah İsmail Şəmədoğlu, Elnur Vəlizadə, Günel Habil qızı, İlham Rızayev, Azərbaycan Televiziyasının Gürcüstan bürosu.